Türkistanlıq qeyrindaşlar, Şərq Türkistan xəbər agentliyinin xəbərlər proqramında görüşənləri qızğın qarşı alırıq. Döndə təfsili məzmunları diqqətinizə sunuruq. Xitay türlük axbarat vasitələri arqalıq Şərq Türkistanda yürgizilətqan irqi qırğınçılıq, məcburi əmgəkkə seləş qılmışlarını inkar qılıb, Amerika hökumətinin məcburi əmgəknin aldını elişqə oxşaş irqi qırğınçılıqnı toxtatış üçün dadıl qadam elişinin aldını tosış üçün yalğan təşviqatlarını izchil davamlaşdırmaqda. Şərq Türkistan sürgündə hökumətinin məsulları bununla vaxtıda rədiyə biriş arqılıq, xalqaradaki ər millət amığa ırqi qırğınçılıqnın ızcıl davamlaşatqanlıqını bildirib, Xitayning saxta təşviqatlığa mas cemaat fikrinin payda bolışının aldın ilişkilən birgə, xalqara cəmiyyətini Xitayning təhdidlerden agalandırıb, zulümğa ortaq qarşı turışqa dəvət qılmaqda. Xitayning negizlik təşviqat kaniyi bolğan Yerşari Vaqti gezisinin 27 fevraldiki xəbirdə eytilişçə, Amerika hükümeti mecburi emgekten işlenen meslekların Amerika'ya kirgizilişini çekleş kademini tizilmiş doğrusu da dokulat ilan kılgandan kiyin, Xitay Taşqi İşlar Ministerliginin bayanatçısı Amerika Şinjan'da mevcut bolmagan mecburi emgekni bahana kılıp, Şinjan bilen münasebetlik şeytani kanunlarını yolga koyuşka, Şinjan'da mecburi işsizlik yaratışka urunu atıdı. Şinjan'daki insanların asasi hukuklarını, halkara kanunlarını depsende kılıp atıdı. Xalqara məhsulat və təminləş zəncirini buzğunçuluğa uçurduvatıdı degen. Şərq Türkistan sürgündə hökumətinin cümhur rəisi doktor Məmtəminəli Apəndi bununla ictimai axbarat süpsi X-də inkas qaytırıb, Xitay müstəmlikçilərinin uyğur işçilərinə insan qəlbindən çıxan məcburi əmgək silish qılmışı Şərq Türkistanda davamlaşıvatıdı. Uyğurlar işləp çıxırışqa məcburlanğan narqandaq məhsulat təsəvvür qılğısız haqarət. İşi, bədəni və adimilikdən bütünləy müstəsna qaldırışdək çeksiz azapqa simvol qılınğan. O, uyğurlarının qini, köz yaşları və tərləri bilən yoğurulğan bulub, Xitay tapqan hər bir dollarının uyğur ırqi qırğınçılıqdan paylanışdək gayet zor planının nəticisi. İqtisad, eksploatasiya, zoravallıq və insaniyyətkə qarşı cinayet üstüge qurulğan dedi. Avstraliya Bexatarlik Axbarat İdarəsinin baş direktoru dövlət duş gələn illik təhdidkə qarta basını oturğa qoyğan. Xəbərlər.com xəbər torunun 28 fevral günündəki xəbərdə eytilişçə, Avstraliya Bexatarlik Axbarat İdarəsinin baş direktoru Mike Burgess çərşənbə günü keçdə dövlətin casusluq orqanının xizmətdəki bolğan kəm uçraydığan qarışları bilən dövlət duş gələn illik təhdidkə qarta basını oturğa qoyğan. O, kelgüsüdə Avustraliyanın mühim ul əsliyələrəgə buzğunçılıq qılışqa asas salınğan, kəm digəndə bir dövlətnin barlıqını agalandırğan. O, məlum bir çətəl axbarat mülazimətdə işçi dərkət qıldığan Casuslar Tori A qrupının orqan qarşılıq görüstüdüğən ən mühim təhdidlərinin birigə aylanğanlıqını. A qrupının kəsbi tor bikətlərini axtırıb, yuqori bixətərlik müdafiə uçurlarına eriş üçün Avustraliyalıklarını izdəvatqanlıqını. Toqulma şirkətlərinin məsləhətçisi, əməldar, akademik və tədqiqatçı qiyafətigə kirib alğanlıqını, sabiq bir siyasətçinin bir qancı il burun A qrupu tərəfindən kültürlük, quvvətlik yetişdirilgənlikini, bu siyasətçinin yat bir dövlətinin mənfəəti üçün öz dövləti, partiyası və kəsibdaşlarını satqanlıqını, hətta baş ministrinin ailə əzalarından birini A qrupunun arasına qoşub etməkçimi bolğanlıqını eytqan. Amma onun kim ikənligini və qəsdən A qrupu bilən münasibət orunutub ornatmağanlıqını eytmiğan. Burgess əpəndinin eytişcə, Avustraliya Bexatarlik Axbarat İdarəsi bu tor A qrupu bilən torda uçuruşub qalğan. Mike Burgess Avustraliya Bexatarlik Axbarat İdarəsinin Avustraliya və başqa bir dövlətinin su, elektr və qatnaş energiya torunu nişanlaş arqılıq, alqılıq ul əsliyələrdən xəbərdar buluşqa bir neçə qırtım urunğan bir ulus dövlətinin barlıqıdan xəbərinin barlıqını eytqan. Şərq Türkistan sürgündə hökumətinin cümhur rəisi doktor Məmtimin Ələ Apəndi bununla ictimai axbarat şübhəsi X-də inkas qaytırıb, Avstraliya Bexatarlik Axbarat İdarəsinin xocayini Mike Burgess illik təhdidini bağlaş yığınıda kəlgüsüdə Avstraliyanın mühim ul əsliyələrəgə buzğunçılıq qılışqa asas eləyətqan kəm digəndə bir dövlətdən barlıqını eytdi. O dövlət bolsa Xitay. Xitay Avstraliyanın ən çoğun sodi şirkti. 2022 və 2023 illəri dövlətnin tavar və mülazimət sodisi 26%-ni egəllidi. Avstraliya bilən Xitayının qoş yönəlişlik sodisi 12% eşib, cəmi 317 milyard dollarğa yetdi. Qandaqlı bolmasın bu sodi münasibəti Avstraliyanı Xitayğa texmə bəqəndirdi və onu
Xitayning buzgunchiligiga qarshi o'zini qo'g'day olmaydigan qilib qo'ydi. Gerçi mushundoq muhim xatar oldida tursa-mo, Avstraliya buni hal qilish uchun hech qanday tadbir qo'llanmadi. Avstraliya Xitayning iqtisodiga bekinib qolganda, Xitayning buzgunchiligining oldini ola olmaydi. Bir vaqtda ham Xitayning puliga erishib hem bir xatarlikka kapalatlı qilish mümkün emez. Bu agahlandırış pekat oyğınışqa çakırıq. Bu körülüp bakmağan iligar ve rayimsiz düşmenge taqabıl duruştu ki, uzun, mürekkep ve müşkül vazifinin başlanış halas dedi. Amerika milletvekilleri Prezident Joe Biden'dan TikTok'nı kullanmaslıqını talep kılgan. Breitbart haber kanalının 21 fevral günündeki haberine karşında Amerika Kengash Palata Azası Marco Rubio ve başka Cumhuriyetçiler Partisi'nin 14 nöper Kengash Palata Azası ve vekilleri Xitay Kompartisi'nin kontrolü astıda bolğalıqı üçün Prezident Joe Biden'dan yeni TikTok hesabını kullanıştın toxtışını talep kılgan. Biden'nin qaytı saylan paliyeti üçün TikTok hesabını oluşturğalıqı Kengash Palata Azası Marco Rubio'nun diktini tartkan bulup, bir neçe kesiptaşları bilen birlikte devlet ve xatarlıkı üçün saylan paletinin TikTok'na kaldırı yetişinden talep kılıp yazgan Seyşembi günündeki xitada Cumhuriyetçiler ve Demokratçılar Partisi, Amerika Devlet Müdafiye Ministerliği, Federasiya Tekşiriş İdarisi ve Aksaray'nın itiraf kılığını dek, Xitay'nın appi TikTok, Amerika'nın bir xatarlıkıya tehdit edip geliyordu. Hesabınızdan TikTok'na kaldırı yetişinizi ve amının aldıda TikTok'na devlet bir xatarlıkıya tehdit edip gizalıqını itiraf kılışınızdan talep kılımız deyilgen bulup, xatka Kengash Palata azalarından 3 kişi, vekillerden 11'den artık kişi imza koygan. TikTok'na ana şirketi bolsa, chat devletlerine düşman şirket ByteDance iken. Onda kazanğa mundaq cümüş kılalamdıq. Abduri Burhan Muhammed. Голландиядагы бу палиятта көкрөк кирип чыккан кыринишибиздин жасур аракетине аперин. Нече жылдан бери Douyin ва TikTok'ларда таркап жүргөн уйгурча усул ойноп аткан кытайлардын, уйгурча накша окуп аткан, уйгурча сөйлөп аткан кытайлардын видеолорунун хуласы мана эмне бир-бирлеп чыгып аткандай. Аталмыш Миллетлер Иттифаклыгы номунда кытайлардын уйгурча усул, уйгурча накша ва санаат номерлерине иштияк баглаш кызыгылык көтөрүлүп аткандай көрүнүшлөрүн таркылышы аркасында Uyghurning öz içiden yetişip çıkan sanatkarlarının tuşma-tuştan tutup yok kılınıştaki suikastının yatkanlıqı sır emas idi. Bundaq saxta qızğınlıqning avji aldırılışı aslında sanatçılık sahasında süpetni vayran kılgandan sırt sanımı azaytış. Ornığa taqlıçı Xitaylarını desitip çat elden kelgen ketkelerinin közünü boyaşqa xizmet kıldırış ikenliki. Xitayning atalmış şalgut medeniyetinin farklı kültür ve medeniyetler bilen izil inalıq içinde yaşayalaydıqallıq. Şundaqla Şarkı Türkistan'daki ırkı kırgıncılık cinayetinin 101 vatqallıqını tenevelişte kürselliklerini perdazı şikayelike bilinip durdu. Xitay pukralarını uyğurca yasandırıp, milli usulğa silişte bundaq rasvalıqını paşkılış, bolıp mu, saxta sənət faaliyetlerini ticaret ve başka halkaralıq ıqtisadi münasiyetlerine tayınıp, Sorunlu sorun kollaşıp bir vatkan Uyghur püştüdün bolğan na ehli münafıqlarının maslışı ve bunun cevapsız kılış mesel bol vatkan peytte kökrek girip çıkıp təsir yartılgan bir tüste sahtılıqını başkılış, resvasını çıkırışkı orunuş, tehtirleş bitigişlik bir ehval. Bu xil erketler em çetelerdeki siyasi ansambullarının medeniyet tunuşturuş namıdaki ırkı kırgıncılıqı bulgan tonuşunu zayıf ütüş, xorutiş tipideki erketlerinin karakterini belirleşti attımı, Xalqning qatma-qat saxtliklarga qarshi o'rkiraydigan holga kelib qolganligini his qildirish uchunmi ahamiyatli. Lekin buningmi ilgirkilardek qandoqli bir harakat qo'zg'alsa, siyosatchisidan tortib aktivistgacha hamma shuningga yopishib olib, qilayotgan faoliyat va harakatlar bir yoqti qilib, oshning bilan aplishib, oxirda ishning mejiqini chiqarib, tetmas, ma'nisiz bir ishga aylantirib, qarab o'ltirishdek binormalliklarning qurboni bo'lmasligiga diqqat qilish zarur. Şunundak, qaysisi aktivistinin, qaysisi siyasetçinin kılılgan işi ikerlikini paraklandırmaslik, emeli destekleydiğen iş bilen çakırıq noktasının kollaş otursuna ayırmay, malımancılık özüra qoğuğa altışka aylandırıp, hiç işinin baş ağırı çıkmaz, hiçbir gün tertibinin körülgen önüme emelde aşmaz olup tügeştek, Xitay müstemlikçileri vatan içi de kılıvatkan cinayetlerini yuşurup kılalmaydıqalıqını pämlep, sırtkı yürüş kılışını. Türlük festival bayram münasebetlerden paydalanıp, saxta obrazını saxta sənət numarları bilen pədazlaşqa tırışıp atkanda, yukarıda kökrek yerip çıkıp,
Sen aval ırkı kırgıncılıkını toxtat, sadasını çıkırış. Kırgıncılıkta yaşavatkan halıqnan milli kımmet ve sənət miraslarını şubar üstüden kılınatkan cinayetlerini yapışkı suistimal kılışıga yol koymaslıq, əqalli vicdani tutumdur. Kişiler topuğa ziyan zahmet yetkizişten saklanğanı asasta, tüzülgen saxta sorunun buzu etkiş, köz buyamcılık kılıp salgan bastıqınını, kaynağın kazınını örü etkiş, əm kırgın kılıp, əm millet üstüden külüştek bu numusuzluğunu paş kılıp, bunu ahbarat vasıtalarının kızlık noktasına aylandırıp, haber kanallarını köpləp, haber materialları bilen təminləşmə, belki muhacirette qayturalıqdak əmili inkaslar isi de bir qədər diqqət tartarlıq, hem de tinişlik perver inkas qaytırış usulü bolışı mümkün. Elbette bunu milli davanın obrazını zeydilmeydiğen, siyasi prinsiplarını bulğap oynaşının vasıtası kılışqa yol koymağın asasta elip verilganda şundaq. Siyasi prinsiplarını bulğap oynaşının vasıtası kılışqa yol koymağın asasta elip verilganda şundaq. Vatan içi de zalimğa karşı suiqasılıq kollarını kesip taşlaştıgül, onunğa ünlükre kılıp kolonu tart mı diyelmedik. Ama zalim kanxorlarının daqı dumbaqları, kanay sunayları muhaciretke her bir dövlet ve ellege kadar gelip, netçe yıllardın kılıp kilovatkan zulüm sistemlerinin tentenisini köz aldığımızda kılalaydıgan halga kilovatıdı. Dövlet dövletlerde türlük münasiyetlerde özlerinin numusuz cinayetlerini pedazlaş için ansambillerga bargah kurdurup propagandasını bimala kılavatıdı. Bundaq əhvalda hər cəydiki mərd oğlan cigərli xanım qızlarının qılalıqdək ən adaqqa imkaniyyəti bilən qarşı kərkətki ötüb qurulğan bargahlığa aram bərməsliki, qaysı dövlətdə, qaysı əldə bolsun, xəbər tapqan aman şu yerdə ünüb buluş, bargahmı bargah qoğlap verib, zulümni pədazlaş urnuşlarına qarşı narazlıqını ihbadləş, kollektiv qarşılıq royunu namayan qılışının pürsətlirdindur. Bu külümleşkende bu xil narazılıq hareketlerinin müstemlikçinin beşini ağırtalaydıgan, kurgan oyununu buzup rəsva kılışqa yaraydıgan ünümlük bir urunuş bulup kılışı turğalla gep. 2024 yılı 2. ayının 25. günü. Bugünkü haberlerimiz müşerde ahırlaştı. Bizgi vaxt ayrıqınılaş için köpten köp rahmet. Kiler kırdım programımız. Görüşkice Allah'a amanet boğazıla.